Mən bir dənə bu pandemiya məsələsində başa düşdüm ki, ən lazımsız sənə, elə incə sənə. Ya, niye görüyor? Niye görüyor? Səbəbləri var. Bayağı elə dana düz deyir. Bu mataristin işi oldu. Slesarın da işi oldu. Hamının işi oldu. Bir dənə incə sənət işçilərinin işi olmadı. Amma biz siz bu qədər əziyyət çəkmək, bu qədər bir il birdən-birə hər şey bağlandı. Sənətimiz qurtardı, dayandıq. Bir il borcları yığdıq başımıza. İndi fikirləşirik, haçan açılacaq, borcu qaytaracağıq. Haçan açılacaq, iş bizdə normal bir gün görəcəyik. Bizən o qədər adam stres, fikir, hər də hamın problemi var da, sənətçinin də evində krediti var, xəstəsi var, sənətçinin də borcu var, xərci var, başa düşürsünüz. O demək deyil ki, bəzi ağzı qaralar danışır ki, siz toya filan qədərə gedirsiniz. Daha başa düşmür ki, mən toya ora tək getmirəm, mənə əvvəl 25 dənə musiqiçi gedir. Onları başa düşən yoxdur. Həm də ki, bizim qazancımızdan çox biz xərcləyirik. İstər sənətimizə, istər qiyimimizə, hər şeyimizə. İnsan yəni gəlirinə uyğun həyat tərzini müəyyənləşdirir. Onun dərdindən mən belə fikirə bir qərara gəlmişəm ki, inşallah pandemiya açılsın. Mütləq şəkildə ikinci sənət lazımdır.